Bunu da yazım, bir də heç vaxt bu mövzulara girməyəcəm. Çünki sıradan bir vətəndaş olaraq artıq yorulmuşam, bezmişəm. Əvvəla, şəxsən mənim Azərbaycan olan sevgimi və yanğımı ölçəcək heç bir cihaz, alət yoxdur. Adam heç yoxdur. Kartof, soğan, xiyar, pomidor satırmış kimi əlində tərəzi tutub başqalarının vətən, millət sevgisini çəkiyə vuranlara da ancaq gülə bilərəm. Ona da həvəsim olsa. Bu ölkədə güləcək və ağlayacaq daha ciddi mətləblər var. Mənim Azərbaycan sevgim başqadır. Və bu sevgini də tamada təfəkkürlü boşboğazlardan, başqasının övladlarının acısına poema yazıb, öz övladlarını prokuror, səfir təyin etdirən şair yazıçılardan öyrənməmişəm. Üzeyir bəydən, Əbdürrəhim bəydən öyrənmişəm. Onların öyrətdiyi Azərbaycan sevgisinin içində şübhələnmək var, sorğulamaq var, etiraz etmək var, ələşdirmək var. Niyə sualı var? Mən günorta velosipeddən yıxılıb dizlərini asfalt üzərində sıyıraraq, evə ağlaya-ağlaya gələn oğlumu bağrıma basıb, apteklə 103 arasında vurnuxub, axşam klaviyatura arxasına keçərək, başqasının bir avantüraya qurban gedən oğlunun rəsmini görüncə, şəhid gələn gün vətən torpağının toy bayramıdır, yaza bilmərəm, bilmərəm. Mən səhər bir tələbədən rüşvət alıb, ya da bir xəstənin ağrıyan yerindən əvvəl onun cibinə baxıb, axşam da hansısa toyda hörmətli ziyalı, professor zat kimi söz verilərək, yüksək əxlaqi dəyərlərdən dəm vura. O gün olsun belə xeyir işlər Laçında, Kəlbəcərdə qurulsun, deyə sağlıq qaldıra bilmərəm. Mən Karlovovara dincəlməyə gedib orada qaçqınlıq haqqında güya çox kədərli hekayə yaza bilmərəm. Jurnalistlər binasından ev almaq üçün şorti kimi başıma geyinib, şəhid valideynlərinin qampulu tələbini ələ sala bilmərəm. Öz oğlumun, qızımın adına şirkətlər açıb, özgələrinin oğlunu, qızını güllə qabağına, canını fəda etməyə çağıra bilmərəm. Mən monitor arxasına keçib, filan yerin kofesini bəyənmədim. Deyirlər, bəsməkən yerdə baxa olsa da burdan 1000 dəfə ləzzətlidir. Yazıb, 2 saat sonra həmin kofedən qurtumluya, məsələn, Biləsuvardakı nimdaş geyimli bir atanın Facebookdakı şəklinin altına başını dik tut, belə bir övlad yetişdirdiyin üçün fəxr eləməlisən, sözlərini döşəyə bilmərəm. Mənim Azərbaycan sevgim başqadır. Hətta o bir sevgidən daha çox ağrıdır, sorğulamaqdır, quşku duymaq, etiraz etməkdir, niyə sualını verə bilməkdir. Mənim Azərbaycan sevgimin maddi qarşılığı yoxdur. Ona nə saxta mandat düşür, nə prezident təqaüdü, nə tərəqqi ordeni. Mənim Azərbaycan sevgim tribunacı deyil, qara qışqırıqçı deyil, küyçü deyil, hurreyçi deyil, saxçı deyil, solçu deyil, dinçi deyil, millətçi, liberal deyil, şair deyil, artist deyil, məmur heç deyil. Mənim Azərbaycan sevgim başqadır və çox sadədir. Niyə axı? Niyə? Niyəçidir mənim Azərbaycan sevgim? Yəni, sorğulayıcıdır. Həmişə və hər yerdə, hamıya inadla soruşmağa da davam edəcək. Salamat qalın.